Mingəçevirdə saxta alkoqollu içki sexi aşkarlanıb. Oxu az xəbər verir ki, Qida Təhlükəsizliyi Agentliyinə daxil olan məlumat əsasında Agentliyin Bərdə regional bölməsinin əməkdaşları hüquq mühafizə orqanları ilə birgə Mingəçevir şəhəri Axundov küçəsi F8 mənzil 4 ünvanında Yusubzadə Şəmsəddin Razətdinoğluna məxsus saxta alkoqollu içkilərin istehsalı sexində reyd keçirib. Reyd zamanı sexdə qida təhlükəsizliyi sahəsində texniki normativ hüquqi aktların tələblərinə əməl edilmədiyi, istehlakçıların hüquqlarının kobud şəkildə pozulduğu və müxtəlif əmtəə nişanlı şüşə butulkaların yuyulub təmizlənərək müəyyən miqdarda mənşəyə məlum olmayan spirt və xammal əlavə olunaraq alkoqollu içkilər hazırlandığı aşkar edilib. Baxış zamanı məlum olub ki, mənşəyə məlum olmayan xam malların və hazır məhsulların keyfiyyət və təhlükəsizlik göstəriciləri yoxlanılmadan müxtəlif markalı Nemirov, Beluga, Finlandiya, Ruski Standart, Banketnaya, Baykal, Talka və s. əmtəə nişanlı istehsalçılara məxsus alkoqollu içkilər hazırlanaraq satışa verilir. Eyni zamanda müəssisədə müxtəlif brend markalı istehsalçılara məxsus 450 ədəd şüşə butulka, 3500 ədəd qapaq, 6500 ədəd aksiz marka, 5000 ədəd Ruski Standart etiketi, 400 ədəd stiker, 1500 ədəd QR kod, filtr üçün istifadə edilən kristal duz, mənşəyə məlum olmayan spirt aşkar edilib və bütün xammal, ləvazimatlar araşdırmaların aparılması üçün götürülmüşdü. Aşkarlanan müxtəlif əmtəə nişanlı alkoqollu içkilərdən nümunələr götürülərək aidiyyatı üzrə Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyalarına təqdim edilib. Faktla bağlı araşdırmalar davam etdirilir.